Samux rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində İran'dan qeyri-qanuni yolla Samux rayon ərazisinə gətirilmiş narkotik vasitəni onlayn sifariş kimi qəbul eləyərək ölkə ərazisində çatdırılmasını təmin edən narkokuryerlər saxlanılıblar. Təhlükəsizlik Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, araşdırmalar zamanı məlum olub ki, Bakı şəhər sakini və Gəncə şəhər sakini olan 2 nəfər Samux rayonuna gələrək rayon ərazisində gizlədilən narkotik vasitəni pul və bir miqdar narkotik vasitə qarşılığında ölkənin digər şəhər və rayonlarına aparmaqə razılaşıb. Həmin şəxslər saxlanılaraq polis şöbəsinə gətirilən zaman əllərindəki çantadan 1 kq 640 qram heroin, 2 kq 85 qram marixuana və 30 ədəd tramal həbi aşkarlanaraq götürülüb. Fakla bağlı araşdırmalar davam etdirilir.